Məktəbli mobil telefonla mahnıya qulaq asarkən ölüb. 14 yaşlı qız cərəyan mənbəyinə qoşulu vəziyyətdə olan smartfonunun patlaması nəticəsində dünyasını dəyişib. Dəhşətli hadisə Qazaxıstanın Baktobe vilayətində baş verib. Yatağında uzanmış vəziyyətdə mahnıya qulaq asarkən telefonu partlayan qızın həyatını xilas etmək mümkün olmayıb. O, gecə ölsə də valideyni qızların öldüyünü səhər saatlarında biliblər. Qeyd edək ki, partlayan smartfonun markası açıqlanmır.